Salam, mən Ucar rayon mərkəzləşdirilmiş kitabxana sistemi 32 saylı Məlikballı Kət kitabxanasının kitabxanatçısı Akif Aysu Kəlbəcərin işğalı günü. Kəlbəcər 8 avqust 1930-cu ildə İnzibati rayon statusu almışdır. 1993-cü ildə Ermənistan silahlı qüvvələri tərəfindən işğal edilmişdir. 10 noyabr 2020-ci ildə imzalanan sülh müqaviləsinə əsasən 25 noyabrda Ermənistan silahlı birləşmələri Kəlbəcər rayonu boşaldıb Azərbaycan silahlı qüvvələrinə təhvil verilməlidir. 15 noyabr 2020-ci il tarixində Kəlbəcər rayonu işğaldan azad edildi. Bəyanata əsasən 15 noyabr tarixində təhvil verilməsi qərarlansa da Ermənistan tərəfinin Rusiya vasitəsilə Azərbaycandan xahişi ilə bu müddət 25 noyabr tarixinə qədər uzadılmışdır. Buna səbəb olaraq isə ərazi birliğinin mürəkkəb olması, ərazinin böyüklüyü və humanizm göstərilmişdir. Məğlubiyyətlə barışa bilməyən erməni əhalisi bölgədə Azərbaycana qarşı ekoloji terror fəaliyyətləri həyata keçirmişdir. Ərazini tərk edən ermənilər özləri ilə yanaşıb, meşələri də yandırmışdır. Nəhayət, 25 noyabr 2020-ci il tarixində noyabr ayının 10-da imzalanmış tərəfli bəyanətə əsasən Kəlbəcər rayonu işğaldan azad edilmişdir. Azərbaycan Respublikasının silahlı qüvvələri rayona daxil olmuş və nəzarəti ələ almışdır.